Dumanis rayonunun Səfəri kəndində olmuşam. Məmişli kəndinə gəlmişəm, ailə qurmuşam. Sonra Səmən olub bir il sonra dünyaya gəlibdi. Problemli oldu, infeksiya oldu. Biz də yoxlatdıq, dedi bu uşaq eşitmir. Elə bir aparat qoydular, dedilər görək bu aparatla səs ötürəcəkmi beyninə. O da bir il, iki il o aparatla durdu, oturmadı, səs eşitmədi. Təzdən dedilər əməliyyat lazımdır, bu uşağa implant qoyulasıdır. Biz də əməliyyat elətdirdik, implant qoydurduq. Ondan sonra eşitdilər, ayda bir kərə səs qaldırmaq apardıq. Lokapedə də həftədə 3 dəfə gedəsidir. İmkanımız olmadığına görə 2 dəfə apara bilirik. Sənanın öz pensiyası ödəmir heç üzünü. Kənd yerində də o qədər iş yoxdur. Atası bir işə girə, işləyə, apara gətirə. Yay olanda marşrutla aparırdı, hava istiydi. Amma indi havalar soyuqdur, apara bilmir atası. Lokapedi Marnoldadır. Burada Dumanisdə olsa yaxşı olar, yaxındır buraya gedib gəlmək. Amma buradan oraya düz bir saat yol gedir. Səhər başlayır dərsləri. Burada da marşrut gün ortaza çıxmır. Sabah çıxır saat 7-də. O da alınmır biz marşrutla getməyə. Uşaq tezdəndən qalxanmır. Ağlaya-ağlaya zorla geyindiririk. Atası zorla aparır. Heç mən apara bilmirəm. Çox əsəblənir tezdəndən. Buradan oraya da alınmır. İstəyirik orada duraq, ona da kirə 500 manat, 400 manat, o da heç cür alınmır. Pul verməlidir, bizim uşağa vermirlər, sənana. Belədir. Onu da vermirlər, bir dəfə də olsun vermirlər. Yəni, İyirdə bir kərlər verirlər, onu da vermirlər. Nəsə, sizdən kağız verirlər ki, nə, belə deyil, nə tədəyim. Bu səbəb, məsələn, yardım ilində 800 lari ildə elə bir ki, sənənin aparatına, limindinə, hər bir şeylə verirlər. Oradan verdim, nə qədər getdik, burada qəbul eləmirlər. Dedilər, Meriyə gedin. Qədir anasından barabar qalır Marnolda. Ha bu da ha ümidə anamdır. Ha mənim qardaşım gəldində onlar xumarına gediblər. Bəs onunla kafetdə nə problem var? Yəni onun mal şeyimiz var da, yəni loqometə gəlməyə məcburuq. Ona görə yəni ki maşınımız yoxdur. Yəni ona görə gedir yolda qalırıq. Məlim Şəhbazın evində qalırıq, Şəhxalan gildə. Mənim 2 gün 3 gün. Yəni maşın olsa ha yəni gedib gəlmək biraz da bizə asan da olar. Yəni ona görə də gedib məcbur kimi suyundə qalıyır, yəni kiməsə narahatlıq verir. Yəni ki, loqopedə görə yəni yaxın yerdə olsa daha rahat olardı. Yəni ki, bir bizə görə yox, yəni başqa uşaqlar yəni var. Mələsələr heç gedib gələ bilmir, mələsələr məsələn maşını var, gedib gələ bilir. Yəni ona görə, bəli, nətər məsləhətdir, yəni ki, elə olardı. Yəni ki, yaxında olsa duman sistem olardı. Sabah belə bir yəni yaxın yerdə olsa daha yaxşı olardı. Mən çətin çəkir, əziyyət çəkir. Həndə bir sıra qar yağacaq, ha, maşın işləməyəcək, marşrut gedib gəlməyəcək. O məcbur uş vaxt dərsdən qalır, duru gecikir. Ha, müəllim Tiflisə Marnula gəlir, ha, biz burdan Dumanisə Marnula gedə bilmirik. İndi 7 yaşı ki olacaq, Qədirin? Bəli. Məktəbə gedirmi? Yox, məktəbə onun üzündən qoymadıq, yəni dil tam danışmır, ona görə qoymadıq məktəbə. Spes müəllimlər haqqında məlumatınız varmı? Valla, spes müəllimlər Dumanisə yoxdur. Marnolda o ayta Elnərə xanım var, Tiflisdən Nihaz Silakabiyyət müəllimidir. O dedi ki, burada elə bir məktəb var ki, məktəbdə də həmən bu uşaqlar, yəni buna görə məşğul olanlar var. Dedi, gəlin burada kirə tutun, burada qalın, yəni ki, ana gedə bilmədik. Orada kirə tutun, burada qalın, hə dedi, uşaq da orada oxusun. Yəni, Qədirlə də orada, yəni məktəbdə də mənim özümə də orada dedi, maraqlanıram, yəni mənim yanıma dünə gətirərsin, dedi, yəni. Əmi həmişə bizlə dalaşırlar. Rayona gedirsən kağız düzəltməyə, polisiyaya gedirsən kağız düzəldirsən, ya yaxlaşa gedirsən. Həmişə bizlə dalaşırlar. Söylənirlər ki, niyə gürcü dili bilmirsiniz? Biz bilmirik, hə düzdür. Amma bizim uşaqlarımızın üçün də məktəb lazımdır, körpələrimiz üçün bağça lazımdır. Mənim körpəmin biri 1 yaş 2 aylıqdır. Böyüyəcək, nə olacaq bunlar kimi? Azərbaycan məktəbinə gedəcək, o da gürcü dili bilməyəcək.
bizimizin bahtlı olsun, içinde gürcü dersler, rus dersler keçsin, bizim uşaqlar da bir şey öyrənsin. Bu yaxınlarda uşaqlar həkim aparıldı çıxırsa, özü məcburən qaynatamı götürdük. Yoldaşım burada qaynatamı parada getdi. Ha, indi yine ayın 25'inə yine getməlidir. Yine qaynatam burada, yoldaşıma marun oldu. Ha, qaynatam buradan gedirik marun, orada görüşük, oradan gedirik. Yani dil bilsək özümüz gedirik, yani özümüz həll edə bilərik. Ha, nəsə, sənət düzeltmək lazım olur. Yani dil bilmədiyimizə görə kimsə perevot yanımıza, perevot dil bilən adamı parayırıq. Ha, balinsə gedirik yani onun kimi, nəsə sənət düzeltməkdir, yaxud hər nəsə, yani ki, çox çətin çəkirik.